Qardaş ölkə Türkiyədə 15 iyul hadisələrinin 6-cı il dönümü qeyd edilir. 6 il əvvəl qəhrəman Türkiyə xalqı Prezident Rəcəb Tayyip Erdoğan ətrafında sıx birləşərək dövlət çevrilişi cəhdinin qarşısını alıb. Hərbi çevrilişə cəhd nəticəsində 251 nəfər şəhid olub, 2196 nəfər isə yaralanıb. 15 iyul şəhidlərinin xatirəsinə ehtiram olaraq alpinistlər Van bölgəsində 3537 metr hündürlüyündəki Artos zirvəsinə yürüyüş ediblər. Türkiyənin turizm mərkəzlərindən olan Kapadokiyada isə 15 iyul qurbanlarının xatirəsi hava şarları kaldırılıb. Baş tutmayan dövlət çevrilişinin il dönümünə əlaqədar Türkiyə Prezidenti xalqa müraciət edib. Darbə girişiminin yaşandığı 15 Temmuz gecesi Cumhuriyetimize, demokrasimize ve tüm bu kazanımlarımıza canımız pahasına sahip çıktık. Tek yürek ve tek bilek olarak darbecilere karşı yürüttüğümüz destansı direnişle dosta ve düşmana Türkiye'nin asla esir edilemeyeceğini, Türk milletine asla diz çöktürülemeyeceğini gösterdik.